Perimetri 2P-yə, sahəsi 16+3P kvadratına bərabər olan düzbucaqlının diaqonalları arasındakı bucağı tapın. Bilirik ki, düzbucaqlının perimetri, düz şəkilimizi çəkdik əvvəlcə, diaqonallar arasındakı bucağı soruşur. Bizdən ə, biz düzbucaqlının perimetrinin düsturunu yazırıq. 2 vur n uz, üstəgəl uzunluğu bərabərdir 2p çünki perimetrini verib 2p. Hər tərəfini 2-yə böləyik. a üstəgəl b bərabərdir p. Sahəsi nəyə bərabərdir? n vuraq uzunluq. Sahəni özü verib ki 16.3 p kvadratıdır. Biz sahə ilə diaqonallar arasında əlaqə düsturunu yazırıq. 1/2 d kvadratı sinüs alfa. Gətirək burada s-in yerinə 16.3 P kvadratını yazaq. Tənasiüb şəklində hər tərəfi 2-yə vuraq. Onda 3P kvadratı = 8D kvadratı sinüs alfa. P nətcə almışıq A/B. Onda gətirib bu P-nin yerinə A/B-nin kvadratını yazaq. Və müxtəsər vurma düsturu şəklində buranı açdıq. Yəni deməli a/b = pn, müxtəsar vurma düsturu şəklində hər tərəfini kvadratı üstə eldirəm. Müxtəsar vurma düsturunu tətbiq edirəm. Burdan a kvadratı/b kvadratını tapırıq. ab-nin içə vermişdi özü, ab-ni vermişdi 16 də 3p kvadratı. Biz də gətirək ab-nin yerinə. Bax bu misalda ab-nin yerinə 16 də 3p kvadratı yazaq. 2 ilə 16 ixtisar getdi. 8/3 P kvadrat qaldı. P-dən 8/3 P kvadratın çıxanda 8/5 P kvadratı. Misalımızda yerinə yazdıq. E, Burdan hər tərəfdən P-lər, 8-lər ixtisar olundu. P-lər ixtisar olundu. Yerdə qaldı sin alfa bərabərdir 3/5, yəni 5/3. Alfa tapanda bu çevrilir arcsinusa. Alfa bərabərdir arcsin 5/3, cavab E variantı. 25-ci sualda doğru cavab E. Limitdən 42-ci suala baxaq. Limit yaxınlaşır, x yaxınlaşır 0-a, kökün altında 1 - kosinus x bölək modulda x. Misalımızı yazdıq. Və trigonometriya düsturundan yadımıza salaq ki, 1 - kosinus x nəyə bərabər idi? sinus kvadratı x bölək 2. Burdan tənasüb şəklində 1 - kosinus x-i tapaq, 2 məxrəcə vurduq. 2 sinus kvadratı x bölək 2. Aparaq kökün altında 1 - kosinus x-in yerinə 2 sinus kvadratı x bölək 2-ni qeyd edəyik. Və bundan sonra axı köklə bunun biri ləğv olunur. Kök altında 2 kökdən çıxdı, 2 kökdən çıxdı. Sinusunda biri kökdən çıxır. Sin modulda sinus x/2 cüt dərəcə olduğuna görə modulda çıxdı. Və indi hər iki tərəfində birlikdə modulda yazaq. 0-ı yerinə yazanda 0 yerin yazında baxırıq, sürətdə 0-a çevrilir, məxrəcdə 0-a çevrilir. Deməli, L'Hopital qaydasıdır. Yəni törəməni tapa bilərik. Birbaşa bu misalın törəməsini tapırıq. Sinus x bölək 2-nin törəməsi nədir? Kosinus x bölək 2. Mürəkkəb funksiya olduğuna görə bir də x bölək 2-nin törəməsini tapmaq lazımdır. x bölək 2-nin törəməsi də 1/2. O da keçdi qabağa oldu kök altı 2 bölək 2 cosinus x bölək 2 x yaxınlaşırdı 0-a həmin 0-ı gətirək x-in yerinə yazaq 0 bölək 2 bilirik cosinus 0-da 1 qiyməti alır cavab olur kök altı 2 bölək 2 ilə 1-ə vuranda kök altı 2 bölək 2